hızlı hızlı taç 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 yolla yolla yolla. Allahümme salli ala Muhammed. Bugünün yaranmasında iştirak eden insanlarımız var burada kim hayatta. Bugünün meydana gelmesinden ötürü dünyasını değişen şehitlerimizi andı ve yine de tedbirin müeyyən hissesinde hem de şehitler fiyabanı ziyaret olunacak. Ve bu günü kimin adına yazmasına nasıl olmayarak, kimin ne demeyine nasıl olmayarak, bu günün bir sahibi vardı ki, o Azerbaycan halkıydı, serhat harekatıydı, milli azadlık harekatıydı. Ve günün konkret olarak seçilmesinin de müellifi Əbülfəz Elçibəy'dir. Yəqin burada iştirak edənlər var ki, kifayət qədər onlar bu məsələdən məlumatlıdırlar. Ve bu günün yaranmasından ötürü biz illərlə yol gəldik millet olarak. Mən Azərbaycanda yaşayan bütün xalqların nümayəndələrindən və özlərindən üzr istəyirəm. Bu əslində Azərbaycan xalq cümhuriyyətinin bərpasına doğru gedən insanların bütövlükdə Azərbaycanımız üçün çalışan insanların hamısının bircə iştirakı idi, amma həm də bu dünya Azərbaycan türklərinin həmrəylik günü idi. O insanlar ki, o xalqlar ki burada nümayəndələri yaşayır Azərbaycanda, onlar Azərbaycan adına gördükləri işlərə görə, Azərbaycan Xalq Cümhuriyyətində iştirakçılarına görə, Azərbaycan Xalq Cümhuriyyətinin bərpasında iştirakçılarına görə onlara təşəkkür edirəm, minnətdarlığımı bildirirəm, amma bizim başımıza gələnlərin hamısı, Azərbaycanın parçalanması, millətimizin bu gündə olması, torpağımızın paramparça olması ancaq və ancaq Azərbaycan türkünə görə idi. Bütün bu işgəncələr, represiyalar Azərbaycan türkünə qarşı idi. Bu biz millətləri, xalqları bir-birindən ayırmaq deyil, amma öz adı ilə hər şeyi deməkdir. 31 dekabrla bağlı görülən işlər nəhayətdə o insanlara, sərhəd hərəkatında iştirak edənlərə, milli azadlıq hərəkatında olan insanlara, Əbülfəz Elçibəy başda olmaqla o günü qismət elədi ki, bu bayramları həm də dövlət səviyyəsində qeyd eləməyi qismət elədi. Əbülfəz Elçibəyin sərəncamı ilə də 31 dekabr Dünya Azərbaycan Türklərinin Həmrəylik günü oldu. Mən bunu bilərəkdən orada Azərbaycanlılar demirəm, rəsmi adı bunun belə idi, amma əslində gələcəkdə mütləq və mütləq bu belə olmalıdır. Azərbaycan, Dünya Azərbaycan Türklərinin Həmrəylik günü. Bizim həmrəyliyə böyük ehtiyacımız var, xüsusilə bugünkü gündə. Bugün sövq-i təbiylə bir həmrəylik var Azərbaycanda və bu yolda olan, bu yolu bizim üçün qoyan Əbülfəz Elçibəyin bu müqəddəs məzarı önündə bu var və heç kəsin də bir-birindən xəbəri olmadan mən ən azından bir neçə dəqiqə bundan qabaq, saatı da tamam olmayıb ki, bilmişəm ki, hamımız eyni saatdə gəlirik və bu sövq-i təbiylə olanı Allah-u Teala həm də bizim əlimizdən almasın inşallah ki, bu həmrəyliyimiz hər zaman olsun Azərbaycan naminə, dövlət naminə və millət naminə. Bu həmrəylik üstündə dünyasını dəyişən insanlarımız var. Bütövlük üçün Azərbaycanın dövləti, bütövlük üçün dünyasını dəyişən insanlarımız var. Ruhları şad olsun və hər zaman biz demişik ki, bəyin huzurunda hər kəs huzurdadır və hər kəs burada öz sözünü deməkdə sərbəstdir. Burada iştirak edən bacılar, qardaşlar, bəylər, hanımlar, hər kəs sərbəst şəkildə öz sözlərini deyəcəklər. Mən sadəcə olaraq başlanğıcda özümə bir belə deyək ki, bu haqqı tanıdım deyə üzr istəyirəm və tövbəcəldən kənarda olsa bunları dedim. Bir daha bayramımızı təbrik edirəm. İnşallah bütöv, demokratik, ədalətli Azərbaycanı qurmaq hər birimizə nəsib olsun. Bu yolda da biz Əbülfəz Elçibəy ideyalarını rəhbər götürsək və onun tutduğu yola sədaqətli olsaq, inşallah bu yolda bizi zəfərə aparacaq. Bayramımız mübarək olsun, bayramımız bir daha mübarək olsun. Hamızı təbrik edirəm. Hörmətli xanımlar, hörmətli bəylər, hamınızın bayramınızı təbrik edirəm. Bugün təsadüfi deyil ki, biz hamımız məhz bu məzara gəlirik. Burada böyük şəxsiyyət Əbülfəz Elçibəyi yad edirik. Çünki bu günün yaradıcısı məhz bu böyük şəxsiyyətdir. İnsanlar tarixdə qalmağa hər zaman can atırlar.
kimlerse çok sayılı heykelleriyle, kimlerse öz biyoloji varislerinin simasında tarihte yaşamağa səy göstəriblər. Əbülfəzi Elçi bəy o böyük şəxsiyyətdir ki, o öz əməli ilə və böyük ideyaları ilə tarixdə qaldı. Baxın, Əbülfəzi Elçi bəyi yaşadan nələrdir? O övladlarına hakimiyyət qoyub getmədi. O övladlarına, doğmalarına var dövlət qoyub getmədi. Amma o bu gündə milyonların qəlbində yaşayır. Nədir onu yaşadan? İlk növbədə böyük ideyalar. Azərbaycanın müstəqilliyi ilə bağlı, bütövlüyü ilə bağlı, demokratikləşməsi ilə bağlı olan böyük ideyalar onun adına bağlıdır. İkinci növbədə əməllə. Baxın, Əbülfəzi Elçi bəy qısa bir müddətdə Azərbaycan xalqına hansı şərəfli bayramları bəxş elədi? Bugün o bayramlardan biridir. Dünya Azərbaycanlılarının həmrəylik günü. Amma bundan əlavə Azərbaycanlıların milli dirsəliş günü, Azərbaycanlıların ikinci dəfə müstəqillik günü məhz həmin o bayramlardan idi ki, əməllə yazıldı Azərbaycan tarixinə. Bugünkü bayramın fəlsəfəsinə gəlincə isə bu bayramdan 3 ciddi mesaj var Azərbaycan xalqına. Birinci mesaj ondan ibarətdir ki, bu bayram bizim hamımızın, ən azı bugün mütləqə hamımızın yadına salır ki, biz parçalanmış xalq. Bizim o taylı, bu taylı insanlarımız parçalanıblar, müxtəlif dövlətlərin ərazisində yaşayırlar. Və bugün biz onların hamısını xatırlamaq, onların həmrəyliyi haqqına düşünmək məcburiyyətindəyik. İkinci buradan gələn ciddi mesaj ondan ibarətdir ki, biz nə qədər müxtəlif olsaq da, öz aramızda bir-birimizə qarşı tolerant olmalıyıq. Həmrəyliyi bu mənada başa düşmək lazımdır. Biz hamımız eyni cür ola bilmərik. Bizim hamımızın müxtəlif fikirləri, məqsədləri, amalları var. Amma milli həmrəyliyi onu ehtiva edir ki, biz bir millətə mənsub olduğumuza görə həmrəy olmağı bacarmalıyıq, bir-birimizə tolerant olmağı bacarmalıyıq. Və nəhayət, üçüncü mesaj var bu bayramdan. Üçüncü mesaj ondan ibarətdir ki, bu bayram bizim hamımızı, bütün Azərbaycanlıları böyük amallar məqsədi ilə bir araya gəlməyə çağırır. Bu bir çağırışdır. Milli ideyalar üçün bir araya gəlməyin çağırışıdır. Bu milli ideya bizim üçün nələrdir? Azərbaycanın ərazi bütövlüyüdür. Azərbaycanın işğal altında olan torpaqların azad olunmasıdır. Azərbaycanın bütövləşməsidir. Azərbaycanın demokratikləşməsidir. Bu amallar üçün bütün Azərbaycanlıları bir olmağa, həmrəy olmağa çağırıram və fürsətdən istifadə edib hamınızı yeni il münasibətilə də təbrik edirəm. Arzu edirəm ki, Allah bizə o gücü, o qüvvəti versin ki, yenidən Azərbaycan xalqı dünyada ilin xalqı ola bilsin. Sağ olun, bayramlarınız var. Yəqin yürəyi dolu olanlar çoxdur. Rəsinə qalsa, burada məndən əvvəl danışan natiqlər, dostlarımız, hamımızın gedərdik ifadə edirlər. Azərbaycan xalqının çox minillik şərəfli bir tarixi var. Və bu şərəfli tarixin son 100 ili xüsusilə önəmlidir. Çünki bu 100 ildə Məhəmmədənin rəsulədə başda olmaqla xalqımızın, millətimizin böyük övladları xalqımızın istəklərini, arzularını, ideallarını bir siyasi ideologiya halına gətirib, müsavvaçılıq halına gətirib, bir bayraq yaradıb, bir dövlət yaradıb, bizim xalqımıza əmanət qoyub gedib. Və əsrin sonunda bu bayrağı yenidən ucaldan hərəkatın başında liderimiz Əbülfəz Elçi bəy dayanır. Elçi bəy müsavvaçılıq ideologiyasını hər zaman bütün ideallardan üstün tutur. Və həmin ideologiyanı zənginləşdirib və xüsusən də bütün Azərbaycan nəzəriyyəsi həmin ideologiyada özünə ciddi yer tapıb. Çünki bu da bizim millətimizin, xalqımızın amallarından, ideallarından biridir, ən önəmlilərindən biridir. Və bugünkü bayramda həmin o savvatçılığa elçilərin gətirdiyi yeniliklə bağlı bir bayramdır. Güney ilə Kuzey arasında milli birlik, həmrəylik bayramıdır. Tüm dünyada yaşayan Azərbaycanlıların birliyi, həmrəyliyi bayramıdır. Təbii ki, əsrin əvvəlində Azərbaycanda yaşayan insanların hamısına demək olar ki, Türk deyilirdi. Və indi də əksəriyyət Türkdür. Amma Mirmahad ağanın da qeyd elədiyi kimi, Azərbaycan xalqının bütün övladları birdir, eyni hüquqa malikdirlər. Və
Böyle müsavatçılığın mahiyyətində də durur ki, biz müstəqilliyimizi qazananda da, müstəqilliyimizi bərpa eləyəndə də xalqı, bütün xalqların nümayəndələri birgə qəhrəmanlığı, fədakarlığı həyata keçirirlər. Hər zaman Azərbaycanda talışlar, ləzgilər, kürtlər, tatlar, dağlar hamısı türklərlə bir yerdə mübarizənin önündə gediblər. Mübarizə tariximizin ən önəmli insanlarının siyasına baxın, düzən 100 il əvvəl, əsrin əvvəlində nə qədər böyük işlər görülüb, bütün xalqlar iştirak ediblər və buna görə də bizim birliyimiz həm də bu sahəyə aiddir. Və çox önəmli bir mərhələyə gəlib çıxmışıq. Gələn il 2013-cü ildir, burada deyildi, həddən artıq önəmli bir ildir. Və bütün şərtlər onu göstərir ki, 2013-cü il Azərbaycan xalqının tarixinə 1918 kimi, 1991 kimi, 1992 kimi daxil ola bilər. Diqqət edin, son 100 ildə Azərbaycanda hakimiyyətdə olan şəxslərə diqqət edin. Ən az hakimiyyətdə olan Rəsulzadədir və Elçi bəydir. Ancaq xalqımızın şərəf tarixinin ən əsas səhifələridir bu adamların zamanında yazdır. Və yenə də milli qüvvələr, demokratik qüvvələr, millətin dərdini anlayan, millətin problemlərini həll etmək istəyən və buna qadir olan qüvvələr xalqın iradəsi ilə hakimiyyətə gəlməlidir ki, o yol davam eləsin. Rəsulzadə Elçi bəy yolu davam eləsin. Biz müsavat parçası olaraq gələn ili, 2013-cü ili Elçi bəy ili elan etmişik. Çünki gələn il Əbülfəzi Elçi bəyin 75 yaş tamam olacaq. Və mən inanıram ki, Elçi bəyin ruhu hər zaman olduğu kimi 2013-də də bu millətə, bizlərə qüvvə verəcək ki, millətin qarşısında duran hədəflərə doğru yürüyə bilək, bu hədəflərə çata bilək, bu problemlərin həllinə başlaya bilək. Bu tamamilə mümkündür. Mən bugünlərdə bir çıxımda da dedim ki, siyasilərin arasında birlik, həmrəliyi axtarmaq çətin məsələdir. Lazımdır, axtarmalıyıq, axtarınıq da axtaracaq. Amma çətindir. Amma əsl həmrəlik xalqdadır. Əsl həmrəlik millətdədir. Millətin içində gedində, cəmaatla danışanda görürsən ki, o millətin istəkləri, arzuları hamımızın istəkləridir, hamımızın arzularıdır. Və biz millətimizlə bir yerdə 2013-cü ildə o arzuları həyata keçirəcəyik. Və o zaman, hər zaman dediyimiz kimi, o zaman haqqımız olacaq ki, bu böyük insanın müqəddəs məzarı qarşısına gəlib deyə bilək ki, biz sənin ideallarına doğru daha bir günün addım attıq. Biz Azərbaycanımızın problemlərinin həll istiqamətində daha bir addımlar attıq. İnanıram ki, 2013-cü ildə birgə səylərimizlə bunu edə biləcəyik. Mən bir daha hər birinizi və sizin timsalınızda güdeyli, güneyli, dünyanın hər yerində yaşayan soydaşlarımızı bayram münasibətlə təbrik edirəm. Və bu həmrəyliyimizi potensialdan reala keçirdik, dəqiqləşdirdik, gələn il gerçəkləşdirməyə və 2013-cü ili Azərbaycan üçün demokratikləşmə istiqamətində, Qarabağımızın azad edilmək istiqamətində həllici birliklə çevirməyə çağırıram. İnanıram ki, bu belə də olacaq. Eşq olsun sizlərə. Qida almaq deyil, həm də mən əlavə eləmək istəyirəm ki, indiki şəraitdə 2012-ci ildə 31 dekabrda görə biləcəyimiz işlərin sırasında bir vətəndaş kimi, bir insan kimi bunu da mühüm olaraq, altın çizaraq burada gəlib ziyarət edirik və bundan o tərəfə bir iş görə bilmir. Yəni bu məsələ budur. Bir insan kimi, yəni vəzifə borcumuzu belə yerinə yetirdik, vətəndaşlıq borcumuzu da yerinə yetirdik. Və bizim üçün örnəklər qoymuş bu insanlar təkcə ziyarətlərlə bitməməlidir. Biz hələ bununla gəldik, ziyarət elədik deyə nöqtə qoymalı deyilik və onların əməllərini
devam etdirməliyik, ideyalarını gerçəkləşdirməliyik, mütləq və mütləq bunu etməliyik. Və bunun üçün indi orada bizim dostlarımızdan birisi təklif elədi ki, bəyin məzarı önündə and içək. Biraz da hazır cavablıqla and su məsələsində cavab verildi. Bunlar hamısı doğru oldu. Amma andı kim içməlidir, harada içməlidir, necə içməlidir, hansı şəraitdə and içməlidir, and içməyə layiqdimi adamlar, yəni hazır olmalıdırlar and içməyə, o məqamlara və s. belə. Bunlardır. Bu ziyarətləri çox vaxt edirik və həm də deyirik ki, mən həmişə deyirəm ki, dostlarıma ziyarət elədiyim yerində də ki, ziyarətsiz qəbul olsun. Amma bütün ziyarətlərimə qəbul olur. Bəyəm bu ziyarətlər ancaq o içdən olan, qəlbən olan ziyarətlər təbii ki, qəbul olmalıdır. Bizim indiki bu ziyarətimizin xüsusi bir önəmi də ondan ibarətdir ki, bir daha Azərbaycanın bütövləşməsinin istəyini və reallaşdırmasının istəyini, gerçəkləşdirməsinin istəyini təkcə istəyi olaraq sağlamayaq, həyata keçirək. Azərbaycan bütövləşsin, bu taylı Azərbaycan bütöv olsun və bunun üçün də bizim şeylərimizdə çox böyük məsuliyyət var. Qarşımızda çox böyük görəcək işlərimiz var və inanıram ki, dostlarım da dediyi kimi, biz onların həm ruhi enerjilərindən qidalanacağıq, həm onların həyatından və fəaliyyətindən özümüz üçün böyük görünəşlər götürəcəyik, həm də missiyamızı bilərək bu işləri görəcəyik və Azərbaycanın bütöv demokratik olmasına inşallah nail olacaq. Bizim partiyasının fəalları Güney Azərbaycanımıza, orada yaşayan siyasi hüquqları, mənəvi haqları, bütünlüklə insan normalarına yaraşmayan İran rejiminə etiraz etmək üçün klasik halk cəbhəsinin üzvləri İran deyilən dövləti Bakıdakı səfirliyi qarşısında piket keçirdi. Ben piket işçisine salamlayıram. Karşıdan polisler yanıblar. Bizim kardeşlerimizdir. Biz onları bayramları təbrik edirik ve Güney Azerbaycanımıza destek olarak biz Təbriz şüarları kışkırırız. Təbriz! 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 Narahat ol. Böyle ben sevdim bir anı. Kimde bıraktın sonuç? Tatlıs! Tatlıs! Kardeşlerimiz eziyet çekirler. İran rejimi ya Azerbaycan pislendi. Orada yaşayan Azerbaycan halkın hakkı tanımaldı. Ya da bir dinlerle şekilde İran devleti yerini bilmedi. Ve biz Kuzey Azerbaycan Türkleri, Azerbaycanlarımız, yanında yaşayan Azerbaycan Türklerine hemlerimizi buradan bildiririk. Onlara sağlığımızı bildiririk. Onlar tek değiller. Onlar bilsinler ki Kuzey'de onların kardeşleri Azerbaycan paytaxtı Bakı'da biz onlardan narahatlığımızı ifade edirik ve onların buradan Dünya Azərbaycan həmrəliyimizi bildirir, bayramlarını təbrik edirik. Vahid Azərbaycan uğruna mübarizə aparır. Azərbaycanı istəməyənlər kör olsunlar. Azərbaycanı istəməyənlər yox olsunlar. Amin. Azərbaycan bir olsun. Vətən bir olsun. Azərbaycan bir olsun. Vətən bir təbrik olsun. Azərbaycan bir olsun. Vətən bir təbrik olsun. Bizə Azərbaycan bir olsun. Bizə Azərbaycan təbrik olsun. Bizə bu günləri bildirdilər ki, aksiyalar razılaşdırılmayıb. Güya ki, burada nə var? Amma xahiş edirsiniz, sizin bizim qəssamlarınız var.